Monsieur? Nakiyeta nakkını gajna? Yok yok, öyle bu kadarını bilirim. Değerim kızım, milyonlarla pul harcadım sana. 5 yıl Oxford doktordum. Bu 5 yılda sen 2 daha söz öğrendin. Bonjour, monsieur, bu ne de? Kadir, değerim sen bunları nahak yere çağırdın bizden şam yemeğine. Özümüz oturup böyle ailevi yemek yerdik de. Hem de ki bilmirsen, bunlar yedikleri, içtiklerini bilmirler. Tarifesiz mi? Yadından çıxı. Ədalətli restoranında ər arvat hinduşka kebabını elə yemişdiler ki, az qalıb partlamaya düşmüşdüler. Ha, yox, düz diyor partlamaya düşmüşdüler ama o toyuğun döşətiyle hinduşkanın quruşu etini səhv salmışdı. O quruşu etini udmuş diye, ona göre boğmalanırlar, boğulurlar. Ayda, ay papa, geçsin o gün gelmesin, həqiqətən. Düzdür, Şamma xalanı bir tərəf apardıq çöpçüyə, həll elədilər də. Amma Nərbala dayı, deməli iki ay sonra möhkəm askıranda burnundan nə çıxsa yaxşıdır. Hündüşkanı budur. Ha, ha, benim qarğışım tuttu onu. Ona dedim ki, o sizi boşaltdırdı ya. Dedim, sənə elədiklərim sənin burnundan gəlsin. Hamısı olardı. Qadir müəllim, üzr istəyirəm. Klon sifariş vermişdiniz. Klon? Ha, ha, burada uşaq var, mən klon sifariş vereyim. Hamımız yeş adamlar, klon ne de? Orada dayanan adam deyir ki, Qadir müəllimin stoluna qonağa gəlmişim. O kim de? Ha, bu ne de? Ya, burundu, ha, bunların giyiminə, kesiminə bax, ha. Gəlirlər. Sən get, şuna məşğul, sən get, sən get. Gelin, gelin, ben, ben, ben de evden aktardım, en bahalı neyse olanı giyindim. Bundan sağ olsun bezedi beni, kolumu uzadı mı, intansı biraz zehri çok edeyim. Küreğime kimi, he, yedim, biraz çoktu. Biz sen evden çıkanda fikirleştin, sen şam yemeğine gelirsen. Bu şam yemeği giyimi de öyle akıllı. Ben gedir benim, üz vurmam, bu göl güverti de yerim. Benim medem şam götürmüş. Krakadil bazı. Nazenin kanı. Üzür istiyorum, Nazenin bazı. Bir defa şam yedim, ne güne düştü. Medemin arkasından ölürdü. Ha, şam o, o demeyi de öyle, en akşam yemeği. Ayıp da, tamam, az bakalım. Akşam yemeği. Ha, yaksın. Aftakam bırak. Zehmet olmasın yakınlaşın mellime. Ben çağırdım ben. Karara geldiniz, ne yiyeceğiz? Soruş bir. Ha, karara geldi. Mene kambala balığından Fransız sayığı alyaka bir hazırlayın. Bizim ikimize de spagetti fettuccini. Bir de üstünde balanet sos olsun, zehmet olmasa. Benim adıma sos var ki, Qadir Bey. Ha, yaksın lan. Mene de bufala asada. Oldu. Ve siz ne sipariş edin? Menüyle tanış olsun. Menüyle tanış olsun. Tanış ol menüyle. Bir menüyle ben tanışalım. Yakin kardeşimizdir. Salam geliyor mellim, hoş gördün.
Tanıştığımıza şad oldum. Aa, yaxşı. Öpürəm sizi. Aa, ayıb da, nə menyu? İçin mənim, özür istəyirik. Ha, ilkin gedim menyu ilə tanış. Aa, ayıb da. Ayıbdır, ha. Özür istəyirəm, mənim, özür istəyirəm. Ay, baş, sən Allah bağışla. Tanınmış adamdır. Ha, da ikindir, da ikindir. Menyu bilsən nədir? Nə? Yeməklərə baxsan da, yeməklər. Mən onlardan başım çıxmır. Sən dinən. Julien. Başdı xanım, sizə fransız ayağı göbələkli Julien. Başa düşmədim. O yeməkdən var? Var. Az nətən olur ki? Sən mənimlə bütün günü kətdə bir yerdəsən. Mən bilmirəm Julien nədir. Sən hardan bilirsən? Sən öləsən. Sənlə evdə danışacaq. Qoməndir. Sən ağzına gələn dedin tutdu. Qoməndir. Mənə muşgul. Ne? Muzgul kaynanmış. Bizim menüde öyle yemek yoktu. Neden yoktu? Bunların ağzından gelen diyen kimi deysen var, men diyen de deysen yoktu. O ne tekiydi? Sen burdum yok, kendim yok. Mene de arvadım diyenden bir. Başta. Neydi adı? Zülgül. Ay dede, ben bir defa ağzıma geleni dedim restoranda, beni bastılar, dövdüler. Ama mama ağzına gelen diyen kimi sırası ona yemek getirirler. Gördün mü lan? Benim bəxtim yoktu. Ondan verirken beni. Ha, yaxşı da getirer de, ne deyorsunuz getirer. Ay nəri, özün demədin ağzına gələni de. Mən də dedim də nə? Hə, tutar qatıq tutmaz ayran. İndi Allah fəna görək nə yemək gələcək. Gəldi, gəlir mənim, gəldi. Gəldi. Ona gedir o, ona gedir. Gəlmə otur, ha? Az bil, bildiğin yolkadır bu. Badım, bir dənə gəlir, bu nəsə düz getmə. Qardaşım! Ha, nə olur? Qədir mənim, necə nə olur? O boyda ləyəndə bir dənə bunu gətirməkdir. Bu nədir bu? Yolkağıdır, nədir bu? Badımdan deyə bir dənə. Hə, nə deyim, sən onu gətiriblər də. Hər sifarişin verib, sən də bunu verdin də. Ay, bir də baxırlar, bayaqdan onu qıraqdılar. Ay, gədir mənim. Ay, Nazənin bacı. Deməli, siz bilirdiniz, dana, bu nə yeməkdir. Ona görə səsinizi çıxartmırdınız, hay? Bilirdiniz, dana. Ona görə gətirib bu, nə var, nə var, pulunuz çox çıxmasın deyən, bu fındıq boyda yeməyə gətirib qoyub sos bizim qabağımıza. Az bir dəqiqə deyən. Nahaqdan şərə düşmək, bax buna deyiblər. Şamama bacı, ən bahalı menyunu sifariş eləmişsiniz, xəbəriniz var. Az ən bahalı deyəndə ki, kətdəki yolkadır, bu da badımcandır. Bir dəqiqə deyən. Bildim, sən də balıq, onda sən də ək. Bu nədir, mən kənd adamıyam, bu mənim haram olsun. Sənin xəbərin var ki, sənin yeməyin ən bahalı yeməkdir burada bu sürədə. Bu nə bahalıdır, şamım nə bahalıdır. İstəyirsən onda mincə ağac gətirmək üçün mənimcə. Mən bu məclisdə oturmuram. Söz mənə deyəndə ki, səni şam məclisinə dəvət eləmişəm. Elə mən bildim nə söhbəti. Durun, az durun. Eləməyə qalan bana bir pis çıxmasın. Bu şam olacaq. Şam! Şam! Mən bilirəm, deyin bu.